بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيد محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. بس الحمد لله bugün hoş gündü bizim için de. Kardeşimizin toyuydu, hoş günüydü. Ve emrinizi tebrik ediyoruz hoş günden. Hem iki taraf, esasında valideynler en birinci hoş günden. Allah mübarek eylesin. Xeyirli bərəkətli olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem həmişə görəndə ki, iki cavan evlənir, onlar üçün dua eləyərdi. Xeyri bərəkəti. Xeyri bərəkəti. Xeyir bərəkət odur mu deyir ki, yəni sən evlərin olsun, maşınların olsun və s. Onda görürsən, insan var, milyonlar var, amma bərəkəti yoxdur. Bu olmalı, əksinə ona xeyir vermir, əksinə zərər verir. Zərər verir özünə, sağlamlığına, zərər verir ailəsinə. Və s. Yəni biz bunları hamısı görürük. Ona görə xeyr bərəkət Allahdandır. Allah yönəldir səni. Allah məsələn az olsa da, malın az olsa da, imkanın az olsa da, lakin Allahdan onu bərəkətdə eləyir. Malı çox olanlar ona nail olmaya bilməyən bir şeyləri sən nail olursan. Allah Taala tərəfindən də hər şey onun əlindədir. Hər şey xaliqi odur. Ona görə biz hər bir məsələmizdə ən birinci Allaha müraciət eləməliyik. O bizim Rəbbimizdir, Xaliqimizdir. O bizim ruzu verənimiz odur. Hər şey onun əlindədir. Allah Taala buyurur ki, mən verdiyim sizə ruzudan sədəqə verin. Yəni imkansızlığı yada salın. Demir, siz qazandığınız ruzudan. Deyir, mən verdiyim ruzudan. Verən Allahdır. Ona görə dinimiz, İslam dini bilirsiniz ki, gəlib insanları islahı üçün, əqidə cəhətindən, əxlaq cəhətindən, haram, halal məsələlərində və s. Ona görə dinimiz ancaq xeyri əmr eləyib bizə və şərdən də çəkindirib. Ən birinci islah da, ən birinci düzəliş insanın ən birinci əqidəsində olmalıdır. Ən birinci əqidəsində. Çünki ən birinci əqidədir, ondan başlayır hər şey. Yəni, Allahı ən birinci tanımaq. Lakin Allahı tanımaq necə gəldi deyil. Allahı tanımaq kifayət deyil. Sən burada söhbət gedir, necə tanımaq? Biri deyir, Allahı tanımaq, deyir, mən tanıyıram da Allahı. Yox, necə tanımaq? Çünki peyğəmbərlər gələndə öz cəmiyyətlərinə, xüsusən Məhəmməd sallallahu aleyhi ve sellem, o elə cəmiyyətə gəldi ki, orada Allahı tanıyırdılar. Deyirdilər, Rəbbimiz Allahdır. Lakin, Allaha nə qoşurdular? Orada pirlər var idi, şərik qoşurdular. Və Allahı tanımaq, onlar tanısalar da düzgün tanımırdılar. Allahı tanımağın düzgün tanımaq lazımdır. Peyğəmbər sallallahu aleyhi ve sellem çoxsu tanıyır, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem düzgün yanaşmırlar onunla. Onu da düzgün tanımaq lazımdır. Hətta dinimiz də. Biri deyir, mən müsəlmanam, lakin İslamı düzgün məlumatı yoxdur. Düzgün yanaşmır məsələlərə. Biri deyir ki, qəlbim təmizdir, kifayətdir. Biri ifrata varır dində də. Dində də ehtiyatlı olmaq lazımdır. Dində olmamaq problemdir. Dində olanda da problemə insan düşə bilər. Özünüz görürsünüz ki, radikallar var, din adından insanları öldürürlər. Din adından neynirlər, din adından cinayətlər eləyirlər. Dindən istifadə edirlər, hansı ki, din əlhamdülillah uzaqdır. Dinimiz bizə ən xeyri əmr eləyib və şərdən bizi çəkindirib. Ona görə ən birinci insan Allaha düzgün tanımalıdır, Allaha düzgün ibadət eləməlidir. Çünki Allah Taala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yarattım. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem düzgün tanımaq, ona tabi olmaq, ibadəti o necə göstərib hələ olmaq və sonra başqa məsələlərə haram, halal, necə ki dindən uzaq olan cəmiyyətdə rüşvət də var. Rüşvət də elə-belə deyil. Təbii ki, bu bir sistemdir. Elə qurulur ki, rüşvət olmalıdır və s. və s. Təbii ki, bu məsələlərə giriş bilirik. Sadəcə bilirik ki, din olmayan yerdə hər şey olur. Hər şey. Əsasən də günahlar açıq aydın izhar edir. Bu necə dəf eləmək olar? Dinimizlə, düzgün əqidənə, dinimizə dönməklə, dinimizin düzgün əsaslarına dönməklə. Və elhamdülillah, indi bu şeyləri bilirsiniz, məndən də yaxşı, sadəcə siz üçün təkrarladım. Allah-u Teala mübarək eləsin yenə, təbriklər, xoşbaq olsunlar.
Əsas nədir? Əsas ailə həyatında bir-birlərini başa düşsünlər, bir-birlərini hörmət eləsinlər, hər kəs öz yerini bilsin, öz haqlarını bilsin, sonra öz haqlarını hörmət olsun arada. Arada ailədə görürsən olur söz söhbət, kişi gəlir orada həll eləsin məsələni, hikmətlə, adilliklə. Sonra uşaqlardır, uşaqlara da qarşı da adillik olmaq. Və s. ailə özü böyük, başqaca bir aləmdir insanın həyatında. Əlhəmdə düzgün əgər yönətsən, düzgün ciddi olsun, düzgün istiqamət versən, əlhəmdə o ailədən faydalı olacaq sənin üçün bu dünyada və axirətdə də. Və bunu tövsiyə eləyək qardaşımıza. Allah subhanətlə bizə eşi faydalardan etsin. Allah mübarək eləsin. Və səlamu aleykum və rahmetullah və bərəkatuhu.